vaxt var idi. Nəinki Xankəndidə, Qarabağda, Bakıda, Gəncədə, İrəvanda, Göyçədə, Zəngəzurda, Dərələyəzdə, Basarkeçərdə Azərbaycanlılar və ermənilər dostluq şəraitində yaşamış. Mən o illəri xatırlayıram. Və xüsusilə Heydər Əliyev Sovet Azərbaycanına rəhbərliyə gələndən sonra Qarabağda o vaxta qədər olmuş bəzi millətçi qüvvələri tamamilə kənara çəkilmişdir. Düz 18 il 1969-cu ildən 1982-ci ilə qədər bir dənə də xoşa gəlməz xala rast gəlinməmişdi. Mən xatırlayıram, atamla birlikdə burada olmuşam. O abhavanı mən xatırlayıram. Orada sözün əsl mənasında səmimi bir abhava şəraitində təmaslar var idi. Birgə işlər görülürdü. Bugün Sərsəng su anbarının üzərində Azərbaycan bayrağını qaldırdı. Heydər Əliyevin təşəbbüsü ilə 1976-cı ildə Sərsəng su anbarı, su qovuşan su anbarı inşa edilmişdir ki, bu bölgənin kənd təsərrüfatının inkişafı üçün nə qədər böyük investisiyalar qoyulmuşdu olaq.